Bismillahirrahmanirrahim ve bihi nestaîn ve sallallahu ala Muhammedin ve alihi tahirin. Aziz Müslüman bacı ve kardeşlerimiz, Allah bütün ibadet ve itaatinizi kabul etsin inşallah. Bugün Ramazan ayının 20. günü ve ihtimal olunan 2. Qadir gecesi ərəfəsindəyik. Peygamberimiz hakkında çatan haberler bize deyir ki, 3. 10 günlük daxil olduqda artık Peygamber yatağın yığışdırardı ve geceler son 10 gün 10 günü bütövlükdə geceleri oyaq qalardı. Bu günün Qadir gecesi olma ihtimali 19. geceye nisbətən daha çoxdur. Ona görə hamıdan tələb olunan, istənilən budur ki, hər kəs bu fürsəti qənimət bilsin və bu gecədə ilahi rəhməti, ilahi mərhəməti qazanmağa çalışsın. Biz keçən söhbətimizdə Ramazan Qədir gecəsinin özəllikləri haqqında işarə etdik, özəlliklərinə işarə etdik. Qədir gecəsinin birinci özəlliyi Quranın bu gecədə nazil olması, ikinci özəlliyi bu gecənin mübarək olmasıdır, bərəkətli bir gecə olmasıdır. Bu bərəkət kəlməsi haqqında mən bir neçə kəlmə demək istəyirəm. Bərəkət sözünün mənası əsəri çox olan bir şeyə deyilir, qalıcılığı çox olan şeyə deyilir bərəkət. Quran-ı Kerimdə bir neçə şey bərəkət mənbəyi göstərilmişdir. Onlardan biri Allah Təbarik və Teala özüdür ki, Allahın özü bərəkətlidir. Mübarək Allahın adlarından biridir. Təbarəkəlləzi, Mülk Suresində oxuyuruq, Təbarəkəlləzi biyədihil mülk. Bərəkətlidir o Allah ki, hər bir şeyin, bütün hər bir şeyin maliki odur. Hazret Hüseyin Aleyhisselamdan gözəl bir kəlam var, buyurur ki, həmd olsun o Allaha ki, ondan başqa bütün maliklər özləri eyni zamanda mülkdürlər. Biz bir çox şeyin maliki olduğumuz halda, yenə də biz uca Allahımızın, yaradanımızın mülkü, həqiqi malik odur. Ona görə birinci bərəkət mənbəyi Quran-ı Kərimdə Allah Təbarik və Teala'nın özü göstərilmişdir. Allah bərəkətlidir, onun hər bir işi feyzdir, onun hər bir işi xeyirdir, onun hər bir işi nurdur. Bu birinci məsələ. İkinci, Quran-ı Kerimin bərəkət adlandırdığı, bərəkət mənbəyi adlandırdığı məsələlərdən biri Məkkə və Kəbə evidir. Allah Təbarik və Teala Quran-ı Kerimdə buyurur ki, Ali İmran Suresinin 96-cı ayəsində buyurur ki, İnne avvala beytun vudiya linnas lellezi bi Bekketel mübareke ve huden lil alemin. Birinci ibadet evi ki insanlar için karar verildi, insanların ibadeti için, bendeliği için karar verildi, o mübarek Kabe evidir. Bizim hadislerimizde, bize gelip çatan, Ehl-i Beyt imamlarından çatan hadislerde deyilir ki, Kabe o kadar bereketlidir ki, eğer bir şahs Kəbənin qarşısında oturub, Kəbəyə tamaşa etsə belə Allah onun günahlarını bağışlayır. Bir neçə şeyə tamaşa etmək savablıdır. Onlardan biri valideynin üzünə tamaşa etmək. Onlardan ikincisi Qurana tamaşa etmək və üçüncüsü Kəbəyə tamaşa etmək belə ibadət sayılır. Ona görə Allah Təbarik və Teala Ali İmran surəsinin 96-cı ayəsində ikinci bərəkət mənbəyi olan, vasitəsi olan tanıtdırdığı öz Kəbə evidir. Üçüncü, Quran-ı Kerimdə bərəkət mənbəyi kimi tanınan, bərəkət mənbəyi kimi göstərilən yerlərdən biri Beytülmüqəddəsdir. Müslümanların ilk qibləsidir ki, bugün təcavüza məruz qalan, təcavüzkarların təcavüzünə məruz qalan Beytülmüqəddəs şəhəri bərəkət mənbəyidir, bərəkət məntəqəsidir şəhəridir. Dördüncüsü, Quran-ı Kerimin bərəkət adlandırdığı, bərəkət mənbəyi adlandırdığı şəxslərdən biri, amillərdən biri Həzrəti İsa'dır. Həzrəti Məryəmi pis işlə, böyük günahla
ittiham etdikləri zaman Məhəzzəti Məryəmin şəhərində ətrafında yaşayan insanlar Quran buyurur ki, fəşarət iləy Məryəm işarə etdi körbiyə və dedi ki, siz onunla danışın. Bu zaman bunlar biraz da əsəbləşdirsən, pis bir iş tutmuşsan, hələ bizi bir uşaqla da müxatəb edirsən. Bu zaman Həzrəti İsa Quran ayəsi buyurur ki, oradan öz anasının paçlığından, öz anasının iffətindən müdafiə etdi və buyurdu ki, İnni Abdullah və Ataniyəl kitab, mən Allahın bəndəsiyəm, mənə kitab verilibdi və cealəni mübarəkən əynəmə kuntu və harda olsam Allah təbarik və taala Allah məni bərəkətli qərar vermişdi. İkinci, dördüncü Quran-ı Kərimin bərəkət mənbəyi adlandırılan, göstərilən, tanıtdırılan Həzrəti İsa'dır. Bildiyimiz kimi Həzrəti İsa anadan gəlmə körləri sağaldırdı, anadan gəlmə lal insanları sağaldırdı. Əlac olunmayan xəstəliklərə Həzrəti İsa mübarək əli ilə dərman edirdi. Bu, dördüncü Quran-ı Kərimin bərəkət adlandırdığı, bərəkət mənbəyi kimi tanıtdırdığı amillərdən biri Həzrəti İsa'dır. Beşincisi, Quran-ı Kərimdə mübarək bərəkət mənbəyi kimi tanılan yağış suyudur. Quran, Allah təbarik və teala Quran-ı Kərimdə buyurur ki, İnna və ənzəlnə minəs-səmai ma'an mübarəkən fə ənbətnə bihid cənnat və habbəl hasid. Qaf surəsinin 9-cu ayəsində Allah təbarik və teala buyurur ki, biz Quran-ı Kərimdə biz göydən çox mübarək su nazil etdik və onun vasitəsilə bağlar, bağçalar, meşələr yaratdıq və bitilmiş dənələri, qurudulmuş dənələri biz yağış suyunun vasitəsilə diriltmiş olduq. Və nəhayət, 6-cı bərəkət mənbəyi sayılan mübarək Qədir gecəsidir. Əziz möminlər, Allah təbarik və teala buyurur ki, Duxan surəsi bu gecələrdə oxunması tövsiyə olunan bu gecənin əməllərindən biri olan Quran surələrinin oxunuşu, Duxan surəsinin oxunuşu bu gecələrin, Qədir gecələrinin əməllərindəndir. Və bu surənin elə əvvəlində buyurur ki, İnna ənzəlnahu fi leylətin mübarəkə. Biz Quranı çox mübarək gecədə nazil etdiyi bir gecədir. Müddəti az olsa da, amma insan 80 ildən artıq bir yolu bir neçə gündə qət edə bilir. Bu, həqiqətən insan üçün çox bərəkətli bir gündür. Allah insana belə bir şans verir. Digər ümmətlərin 80 ilə getdiyi, 80 ilə qət etdiyi yolu Allah öz bəndələrinə fürsət yaradır ki, bir gecədə, bir neçə saatda bu yolu qət etsinlər. Hər bir yerdə, hər bir işdə qısa yollar vardır və mənəviyyatda da qısa yollar, ali məqamlara çatmaq üçün qısa yollar vardır. Allah təbarik və teala Qədir gecəsin ali məqamlara çatmaq üçün, kamilləşmək üçün qısa yol, bəndələri üçün qısa yol təyin etmişdir. Və həmçinin bu gecənin şəhidi Həzrəti Əmirəl-Möminin Əli əleyhissalam, onun yolun tanımaq, onun qoyduğu xətti, onun qoyduğu məktəbi tanımaq, onun böyük alimlərin diliyəcəm biz desək, Həzrəti Əli əleyhissalamın həyatının bir çox hissəsi müharibələrdə, döyüşlərdə keçmişdir. Belə bir insanın ortada olan kəlamları adətən döyüş, müharibə, şücaət haqqında olması ehtimal olduğu halda biz Həzrət Əli əleyhissalamın kəlamlarının bir çoxunun zahidlik, Allaha bəndə olmaq, əxlaq və mənəviyyat haqqında olduğunu görürük. Allah an verir İzzət-i Cəlalına bizi bu gecənin şəhidi Əmirəl-Möminin yolundan ayrı salmasın və bizə bu gecədə bağışlanmağı nəsib eləsin və bizi bu ayın bərəkətindən, savabından binəsib etməsin. Allah hər birinizin ibadət və itaətinizi və dualarınızı qəbul etsin. Əssəlamu aleykum və rəhmətullahi və barakatuhu.